Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə Məlik Aslanov küçəsindən yoldan təxmini 91 marşrutdan 400-450 metr məsafədə 3 otaq yuxarıda, 3 otaq aşağıda, 6 qarajlı bir həyət evimə satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlar ev qismət eləsin, buyurun baxın, sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətində videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, nəzərdə çatdırıram, bax bu ev 2 ailəyə nəzərdə tutulmuş bir həyət evidir. Hündür, kürsülüdür, 6 qarajlıdır, həm də altında aşağı əlavə yenə otaqları var. Bura həyət yəni sahəsidir, ev tam təmiri vəziyyətdə veriləcək, hal-hazırda evin içində təmirlər gedir. Evin fundamenti, kəmərləri atılıb, tam standartlara uyğun inşa olunub. Gördüyünüz kimi bura həyət yəni sahəsidir. Əlavə qarajı, bir də həyətdə oturmaq üçün əlavə yeri var. Bax, burada aşağıda gördüyünüz kimi, burada ev sahibi buranı da təmir edib verə bilər. Aşağılar istipol, tam aşağıda yaşamaq üçün otaqlardır. Tam, bax, bura zar hissəsidir. Aşağıları istipol edib verə bilər. Burada bir yenə bir otaq. Yenə də bir otaq burada. Gördüyünüz kimi aşağıda bir otaqları saydım. Burada sanuzel hissəsi olacaq aşağıda. Keçən indi evin yuxarı hissəsindən tanış olaq, yuxarıdakı otaqlarla. Buradan həm də buradan bir pləkanla çıxırıq. Pləkanı bax gördüyünüz kimi betondan tökülüb. Burada əlavə balkon hissəsidir. Ev sahibi balkonda çıxardım söylə. Girən kimi burada sağ tərəfdə bir qonaq otağıdır. Bax, gördüyünüz kimi evin içində təmirlər gedir. Yəni, evi belə də gəlib, hal-hazırda belə bir vəziyyətdə də evi işin gördürə bilərsiniz. Aboyları özü seçə bilərsiniz, qapıları özü seçə bilərsiniz. Yəni, xeyli işləri özü gördürə bilərsiniz. Bura mətbəx hissəsidir. Mətbəxdən də birbaşa balkona çıxışdı, gördüyünüz kimi balkonun qapısı. Burada yenə bir yataq otağıdır. Hal-hazırda evin içində işlər gedir. Burada da yenə bir yataq otağıdır. Burada sanuzel hissəsidir və burada da indi sistemlər çəkilib, kabel metalları vurulub veriləcək. Hörmətli izləyicilər, kimlərsə evlərini satmaq istəyirsə, Bakıdakı nömrə ilə əlaqə saxlasın, birbaşa evlərin satılmağına köməkliyi göstərə bilərik. YouTube-da Seçal Əmlak kanalına daxil olursunuz. Kanala daxil olduqdan sonra videolar bölməsi var. Videolar bölməsinə daxil oluruq, orada istədiyiniz qiymətə evləri izləyə bilərsiniz. Bax, hörmətli izləyicilər, belə bir evdə yenə bir tərəfdə tikilib, gördüyünüz kimi. Yəni, 3 dənə belə hazır evlərimiz var. Yəni, start qiymətlər, ev tam təmirli. Məni son qiymətlərini sizə deyəcəm. İndi bilmirəm, ev sahibi burada indirmə eləyəcək, eləməyəcək. Yəni, 74 min aşağılı yuxarılı tam təmir eləyib verəcək. 2 ailə üçün tam yararlı bir evdir. Yararlı bir evdir. 3 dənə ev rahat burada tikilib. Hansını istəsiz gəlib götürə bilərsiniz, hörmətli izləyicilər. Aşağılı yuxarılı 74 minə tam təhvil eləyib verir. Aşağısız amma 70 min, 69 mini eləmək olar. Yəni almaq olar. Amma ev sahibi tam təmirli təhvil vermək istəyir. Hörmətli izləyicilər, aşağılı yuxarılı 2 ailə uyğun. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Kim alsa Allah xeyrin versin. Amin.